4-cü sinif 62-ci test. Burada yaşıl alamayla ifadələr verilir və qırmızı alamayla. Yaşıl alamada baxırıq ki, rəqəmlər hamısı tərsinə yazılıb. Qırmızı alamada isə birinci 2 rəqəm arxaya gedib, sondakı 2 rəqəm isə önə gəlib. Bu nə ilə bura tətbiq edilir? Birinci yaşıl gəldiyinə görə yaşıl tətbiq edilir. Yəni əksinə yazırıq. 6, 8, 3, 5. Sonra isə qırmızını tətbiq edirik. Qırmızıda isə 2 rəqəm arxaya, arxadaşlar önə gəlir. Yəni 35, 68. Doğru cavab C bəndidir.